İyunun 3-də Prezident İlham Əliyev Tərtər rayonuna gəldi. Dövlət başçısı Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etdi. Prezident İlham Əliyev yeni tikilmiş Rəmzlər Muzeyinin açılışında iştirak etdi. Muzeyin sərgi zalında indikdə 8 bölmə yer alır. Burada Azərbaycanın müxtəlif dövrlərinə aid xəritələr, xanlıqlar dövrünün xəritəsi, orta əsrlərə aid döyüşçüləri əks etdirən manikenlər, orta əsrlərdə xanlıqların istifadə etdiyi bayraqlar, 19-cu əsr Azərbaycan şəhərlərinin gedikləri, qədim metal sikkələr, kağız pullar və digər eksponatlar sərgilənir. Tərtərə səfəri zamanı Prezident İlham Əliyev yenidən qurulmuş Buruş, Gülabatı, Xoruzlu, Kəbirli, Bayandurlu, Qaradağlı yolunun açılışında iştirak etdi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədov dövlət başçısına yolun texniki göstəriciləri barədə məlumat verdi. Bildirildi ki, 6800 nəfər əhalinin yaşadığı 6 yaşayış məntəqəsini birləşdirən yolun uzunluğu 21,5 kilometrdir. Dövlət başçısına Tərtərdə icra olunan digər yol layihələri barədə məlumat verildi. Bildirildi ki, dövlət başçısının müvafiq tapşırıqlarına və sərəncamlarına uyğun olaraq, bugün Tərtər rayonunda 81% avtomobil yolları tam asfalt betonla örtülür. Tərtərə səfəri zamanı Prezident İlham Əliyev yeni tikilmiş Olimpiya İdman Kompleksinin açılışında da iştirak etdi. Dövlət başçısına məlumat verildi ki, Qurğuda müxtəlif idman növləri üzrə məşqlərin və yarışların keçirilməsi üçün nəzərdə tutulan universal zal, üzgüçülük hovuzu, sauna, güləş, boks, basketbol və trenajor zalları, tenis kortu inşa edilir. Kompleksin ərazisində 1043 tamaşaçı yerlik tribunası olan stadion, mini futbol, voleybol və basketbol meydançaları inşa edilir. Komplekslərlə tanışlıqdan sonra Prezident İlham Əliyev rayonun idmançıları ilə görüşdü. Tərtərə səfəri zamanı Prezident İlham Əliyev 110-35-6 kilovoltluq Tərtər yarımstansiyasının açılışında iştirak etdi. Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov dövlət başçısına məlumat verdi ki, bu qurğu vasitəsilə Tərtər şəhərində olan sosial-iqtisadi təminatlı obyektlərin, həmçinin bütün ətraf kənd və qəsəbələrin, cəbhəyanlı hərbi hissələrin, melioratiya və suvarma sistemlərinin fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təchizatı təmin olunacaq. Həmin yarım stansiyanın istismara verilməsi ilə 17.103-ü əhali, 1290-ı qeyri-əhali olmaqla ümumilikdə 18.393 abonentin elektrik enerjisinin təchizatı daha da yaxşılaşdırılacaq. Daha sonra Prezident İlham Əliyev xalçaçılıq müəssisəsinin açılışında iştirak etdi. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin sədri Vidadi Muradov dövlət başçısına məlumat verdi ki, burada müxtəlif ölçülü 43 ədəd dəzgahda Azərbaycan xalçaları toxunacaq və əsas üstünlük orijinal Qarabağ xalça çeşinlərinə veriləcək. Filialda 150 nəfər toxucunun və 14 nəfər inzibati təsərrüfat işçisinin çalışması nəzərdə tutulub. Sonra Prezident İlham Əliyev Ağdam rayonuna gəldi və ən sayılı hərbi hissədə oldu. Fərəqət, Möhtərəm Prezident Cənab Ali Başkomandan, yeni iş olmuş hərbi şəhərci təqdimata hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Əsənov. Salam canım. Cənab Ali Başkomandan, Başgirgəh Reisi General Polkovnik Necmeni Sadıqov. Sağ ol. Cənab Ali Başkomandan, 1. Ordu Korpusunun komandiri General-Mayor Hikmət Həsənov. Sağ ol. Dövlət başçısı Müdafiə Nazirliyinin rəhbərliyi ilə operativ müşavirə keçirdi. 4 hektar ərazidə salınan hərbi hissənin tikintisi yüksək keyfiyyətlə həyata keçirdi. Qərargah binasında ideoloji otaqlı briefing aksiyalları və digər xidməti iş otaqları yerləşir. Burada 4 yataqxana binası da var. Burada bütün infrastruktur müasir tələblər səviyyəsində qurulub. Hərbi qulluqçuların ailələri üçün 48 xidməti mənzildən ibarət 3-2 mərtəbəli yaşayış binasının tikintisinə başlanıb.